Hər bir Azərbaycanlının qürur mənbəyi olan görkəmli Azərbaycanlı alim Lütfizadənin adı dünyanın elm tarixinə qızıl hərflərlə həkk olunub. Lütfizadənin elmi kəşfləri, elmi ideyaları bəşəriyyətin inkişafına, insanların rahatlığına, rifah halını yaxşılaşdırmağa xidmət edən elmi ideya və kəşflərdir. Süni intellekt sahəsində qeyri-səlis məntiq nəzəriyyəsinin yaradıcısı kimi dünyada məşhur olan Lütfəli Rəhimoğlu Ələsgərzadə 1921-ci il fevral ayının 4-də Bakıda anadan olub. Atası əslən Ərdəbildən olan Cənubi Azərbaycanlı Rəhim Ələsgərzadə ixtisasca jurnalist, Rusiyadan olan Yahudi əsilli anası Faniya Koriman pediatr olub. Bakıda 16 saylı orta məktəbdə ibtidai təhsil alıb. Lütfizadə kiçik yaşlarından elmə böyük maraq göstərib. 1932-ci ildə Sovet İttifaqı İran vətəndaşı olan azərbaycanlılarla bağlı qərar qəbul edir. Qərara əsasən onlar Sovet İttifaqı vətəndaşlığını qəbul etməli, əks təqdirdə ölkəni tərk etməli idilər. Rəhim Ələsgərzadə bu səbəbdən 1932-ci ildə ailəsi ilə birlikdə İrana köçür. Lütfizadə Tehranda Amerikalıların təhsil müəssisəsi olan Alborz Kollecində orta təhsilini davam etdirib. Orta təhsilini müvəffəqiyyətlə başa vuran Zadə Tehran Universitetinin elektrik mühəndisliyi fakültəsinə daxil olur. 1944-cü ilin iyulunda Birləşmiş Ştatlara köçür və sentyabrda Massachusetts Texniki İnstitutuna daxil olur. Sonra o, Kolumbiya Universitetinin doktoranturasına daxil olub və 1949-cu ildə disertasiyasının müdafiəsindən sonra mühəndislik bölməsində assistent olaraq çalışmağa başlayıb. Bu ali təhsil ocağında fəlsəfə elmləri üzrə doktor elmi dərəcəsini alıb. Artıq 1957-ci ildə o, elektrik mühəndisliyi sahəsində Kolumbiya Universitetinin professoru olur və məşhur alim Norbert Wiener'in tövsiyəsi ilə Kaliforniyaya köçür. 1959-cu ildən Berkeley Universitetində professor olaraq çalışmağa başlayıb. 1963-cü ildən isə elektrik mühəndisliyi və kompüter elmləri kafedrasına rəhbərlik edib. Lütfizadə dünya elminə ona şöhrət qazandırmış qeyri-səlis məntiq nəzəriyyəsindən əlavə 5 fundamental nəzəriyyə bəxş edib. Dünyanın ən məşhur aparıcı şirkət və firmaları Lütfizadə nəzəriyyələrini, Lütfizadə elmi ideyalarına əsaslanırlar. Lütfizadə Berkeley Universitetinin ömürlük professoru seçilmiş yeganə şəxsdir. O, Amerikadakı Azərbaycan Diaspor Təşkilatının fəxri sədridir. Lütfizadə bir çox xarici ölkə akademiyalarının üzvüdür. O, çoxlu sayda mötəbər cəmiyyətlərin və fondların mükafatlarına layiq görülüb, medallarla təltif edilib. Onlarla xarici dövlət və ictimai təşkilatların fəxri doktorudur. Lütfizadə dünyada əsərlərinə ən çox istinad edilən alimlərdən sayılır. Təkcə 1990-2000-ci illərdə onun əsərlərinə 36 mindən çox istinad edilib. Kaliforniyanın Berkeley şəhərində informasiya texnologiyaları üzrə Zadə İnstitutu yaradılıb. 2011-ci ilin fevralında Prezident İlham Əliyevin sərəncamı ilə dünya şöhrətli alim, elm və texnologiyaların inkişafında, mədəniyyətlərarası dialoqun qurulmasında xidmətlərinə görə dostluq ordeni ilə təltif edilib. 90 illik yubileyi ilə əlaqədar yüksək səviyyədə bir sıra tədbirlər keçirilib.